Mən Elüt Seyid Tamorta Məktəbin 7-ci sinif şagirdiyəm, Rufulla Ayan. Bu gün Brəzillik fəaliyyət dövründə yetirə qədər ali alim və sənətkarlar yetişdirmiş Azərbaycan Dövlət Pedagoqoji Universitetinin müəllimlə məzunlarını təbrik edirəm. Başda öz məktəbimizin Azərbaycan Dövlət Pedaqoji Universitetini bitirmiş müəllimləri olmaqla, Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyində olan və hələ də pedaqoji kadrların yetişdirilməsi ilə məşğul olan Azərbaycan Dövlət Pedaqoji Universiteti haqqında qısa məlumat vermək istəyirəm. Əsası 1921-ci ildə qoyulan Azərbaycan Dövlət Pedaqoji Universiteti ilk əvvəllər müəllim kadrlarının hazırlanması üzrə institut, daha sonra isə pedaqoji institut olaraq fəaliyyət göstərib. Müstəlif illərdə tarixi hadisələrlə əlaqədar olaraq adı dəyişdirilsə də, zamanın bütün çətinliklərindən şərəflə çıxaraq Azərbaycan da milli mədəniyyətin, elmin və təhsilin inkişafında xüsusi xidmətləri olan müəllim kadrları yetişdirməklə millətin mənəvi potensialının formalaşmasında önəmli rolunu qoruyub saxlamışdır. Hal-hazırda respublikamızın ən önəddə gedən təhsil ocaqlarından biri olan Azərbaycan Dövlət Pedagoqoji Universiteti Elm universitetinin inkişafında dəyərlə təhsillər verən tanınmış alimlər və ziallar yetişdirilmiş, fəaliyyət ərzində elmi mərkəz kimi formalaşıb inkişaf etmişdir. Universitetin məzunlarından Mikayil Mişbik, Budaq-Budaqov, İsmail Şıqlı, Həsəm Mirzə, Elən Ağayev və digər yüzlərlə şəxsiyyətləri göstərmək olar. Azərbaycan Milli Elmlər Akademiyasının 11 prezidentinin Üsif Məmmədəliyev, Zahid Xəllov, Həsən Abdullayev İç vəzir prezidenti Heydər Hüseynov, Səməd Vurğun və İsa Həbibbəyli Azərbaycan Dövlət Pedagoqoji Universitetinin məzunlarıdır. Həmçinin Azərbaycan Respublikasının müstəqillik və ərazi bütövlüyü uğrunda şəhid olmuş iki də oğullarımızın da bir çoxu Azərbaycan Dövlət Pedagoqoji Universitetinin məzunları sırasındadır. Arasda Baxşanov 1989-cu il mayın 4-də Xaçmaz şəhərində anadan olub Arəstə Baxışova 1995-2004-cü illərdə Biləcəli qəsəbəsində yerləşən Şuşa şəhər 3 nömrəli tam orta məktəbində təhsil alıb. 2004-2008-ci illərdə isə Azərbaycan Dövlət Pedaqoji Kollecində ingilis dili üzrə təhsil alıb. Arəstə Baxışova oktyobrun 23-cü gündə Qobadlı döyüşləri zamanı şəhid olub. Biləcəli qəsəbəsində dəfn olunub. Ölümündən sonra Azərbaycan prezidenti İlham Əliyevin 15.12.2020-ci il tarixli sərəncamını əsasən Arastə Baxşova Vətən uğrunda medalı ilə təltif olunub. Arastə Baxşova 2021-ci il mayın 12-sində Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən İngilis tibbçisi Florence Nightingale şəhərində təsis edilən Florence Nightingale medalı ilə təltif olunub. Kuşkar Əməröv 9 fevral 1994-cü ildə Kürdəmir rayonunda anadan olub. 2011-ci ildə Qara Su kənd orta məktəbini yüksək qiymətlə bitirərək 466 balla Azərbaycan Dövlət Pedaqoji Universitetinin Riyaziyyat İnformatika fakültəsinə daxil olmuşdur. Ölümündən sonra 15.12.2020-ci ildə vətən uğrunda, 25.12.2020 Füzuli'nin azad olunmasına görə 25 anki 2020 Xaçavəndin azad olunması medallarla təltif olunub. Oktyobrun 6-sında Füzuli döyüşləri zamanı şəhid olub. Reval Letov 26 avqust 1991-ci ildə Oğuz rayonunda anadan olub. 2008-ci ildə Azərbaycan Dövlət Pedagoqoji Universitetinin Təhsilin Təşkili və İdarə olunması ixtisasına daxil olmuşdur. 1990-cı ilin qanlıan var hadisələri, 1992-ci il fevralın 25-26-sında baş verən Xocalı soyqırımı və ümumilikdə I Qarabağ müharibəsində Azərbaycan xalqının yaşadığı hadisələr onun milli ordu sıralarına qoşulmasına böyük təsir göstərmişdi. Ölümündən sonra 15.12.2020 Vətən uğrunda, 18.12.2020 Cəfər döyüşçü medalı, 29.12.2020 Şəxanın azad olunması medallarla təltif olunub. 6 Noyabr tarixində Şəhidlik zirvəsinə uçulmuşdur. Firdəvsə Tahirov 1997-ci il fevralın 18-də Elərik rayonunda anadan olub. 2015-2019-cu illərdə Azərbaycan Dövlət Pedaqoji Universitetinin Tarix müəllimliyi ixtisası üzrə təhsil alıb. Ölümündən sonra 15-12-2020-ci ildə vətən uğrunda 18-12-2020-də Cəsur döyüşçü medalı ilə təltif olunub. Sintiabrın 27 noyabr 1987-də Murovdağ döyüşləri zamanı şəhid olub. Orxan Nəbiyev 1995-ci ilin yanvarının 20-sində Şamaxı rayonunda anadan olub. 2012-2016-cı illərdə Azərbaycan Dövlət Pedaqoji Universitetinin Şamaxı filialının Azərbaycan dili və ədəbiyyat müəllimliyi üzrə təhsil alıb. Örümündən sonra 15.12.2020-ci ildə Fətəl nöqrəmində, 18.12.2020-ci ildə döyüşdə fərqlənmə medalları ilə təltif olub. Oktyabrın 14-də süqovşan döyüşləri zamanı snayper dilləz zamanı şəhid olub. Cəhan Məşrəfti 8 aprel 1995-ci ildə Beyləqanda doğulub. 2001-2012-ci illərdə Füzuli rayon 55 nömrəli təmar təhsil məktəbində təhsil alıb. Həmin Azərbaycanda Dövlət Pedaqoji Universitetinin mə fakültəsinə qəbul olunub. 29 sentyabr 2020-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə aldığı mərbə zərbələrin nəticəsində şəhid olur. Ölümündən sonra 15.12.2020-ci ildə Vətən uğrunda medalı ilə təltif olunub. Əhtiram Hüseyn 1977-ci il aprelin 17-sində Lənkəran şəhərində anadan olub. 1984-cü-1999-cu illərdə Lənkəran şəhərində Kəsmovadna 6 nömrəli məktəbdə təhsil alıb. 1994-1998 illərində isə Məsarətən Tursat adına Azərbaycan Pedaqoji İnstitutunda ali təhsilini alıb. Ətirəm Hüseynli oktyobrun 21-də Qubadlı döyüşləri zamanı şəhid olub. Dənkərən şəhərində dəfn olunub. Ölümündən sonra 15.12.2020-ci ildə Vətən uğrunda medalı ilə 24.12.2020-ci il tarixində Cəbrayıl Azod olunmasına görə 29.12.2020-ci tarixində isə Qabaqlarının azad olunmasına görə medallarla təltif olunub. İlkin Ağaquliyev 4 oktyabr 2000-ci ildə Dəvət şəhərində doğulub. Orta təhsilini Şəbrən şəhər 1 saylı Tamadə məktəbində almışdır. 2017-ci ildə Şəbrən şəhər 1 saylı Tamadə məktəbini bitirmiş və Azərbaycan Dövlət Pedagoqoji Katedecinin Psixi tərbiyə müəllimliyi ixtisası üzrə qəbul olunmuşdur. 2020-ci ilin 27 sentyabrında Suqovşan nöqründə gedən döyüşlərdə şücəətini göstərərək qəhrəman casına şəhid olmuşdur. 18 oktyabr 2020-ci il Şabran Şəhidlər Xeyabanında dəfn olunub. Ölümündən sonra 15.12.2020-ci il ləvətən uğrunda və Suqövşanın azad olunmasına görə medallarla təltif olunub. Ciləngər Nəbiyev 1999-cu il yanvarın 18-də Tovuz rayonunun Şəxəbət kəndində anadan olub. 2009-2015 illərdə Azərbaycan Dövlət Pedaqoji Kollecində texnologiya müəllimliyi üzrə təhsil alıb. Cəlil Nəbiyev 07 oktyabr 1970-ci ildə Quba döyüşləri zamanı şəhid olub, Tovuz rayonunda dəfn edilib. 15.12.2020-ci ildə Vətən uğrunda, 25.02.2020-ci ildə Füzulənin azad olunmasına görə, 24.06.2021-ci il Cəbrayılın azad olmasına görə 24.06.2021-ci Qotuəndin azad olmasına görə medallarla təltif olunub.